Ölkədə pandemiyaya qarşı ciddi mübarizə tədbirləri görülür. İnsanlar karantin rejimi qaydalarına uyğun olaraq evdə oturmağa çalışırlar. Lakin insanların evdə olması sahibsiz heyvanlar üçün problem yaradır. Belə ki, onlar su və yemək tapmaqda çətinlik çəkirlər. Bunu nəzərə alan bir qrup heyvansevər tərəfindən küçədəki heyvanların su və qida ehtiyaclarına diqqət çəkmək və onların bu ehtiyaclarını qarşılamaqda kömək etmək məqsədi ilə küçədəki canlar üçün bir qab adlı layihə start verilib. Layihəyə daha çox az yaşlılar maraq göstəriblər. Onlar sahibsiz heyvanlara yemək, su verib, daha sonra da həmin şəkil və videoları küçədəki canlar üçün bir qab hashtag-i ilə sosial şəbəkədə paylaşıblar. Mən insanlara deyirəm ki, siz də pişiklərə mənim kimi su verin, bəsləyin, yemək verin. Layihənin təşəbbüskarı Sultanə Məmmədova hər kəsi sahibsiz heyvanlara sahib çıxmağa və onlara qayğı ilə yanaşmağa çağırır. Əvvəllər mütəmadi olaraq küçədəki pişiklərə, itlərə bacardığım qədər qida və su ehtiyatı verməyə çalışmışam və düşündüm ki, insanlar evdə olduğu müddətdə onların bu ehtiyaclarını qarşılamaq biraz çətindir. Ona görə də belə bir fikir irəli sürdüm ki, hər kəs küçədəki heyvanlar üçün sahibsiz heyvanlara bir qab yemək və yaxud da su verməklə onların yəni bir canlının həyatını xilas etmiş ola bilər. Nəzərə alaq ki, bütün dünyanı cənginə alan bu virus təkcə insanlar üçün yox, eləcə də heyvanlar üçün təhlükəlidir. Ona görə də qalmağa evləri olmayan sahibsiz heyvanların belə həssas bir zamanda qayğıya və diqqətə çox ehtiyacları var. Minayə Zamanova, Firdovsi Mərdanov, Baku TV.